Allah bütün şəhidlərimizə rəhmət eləsin. İllərlər səbr etdi dözüb xalqım. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşmənlərdən azad edildi. Azərbaycan, zəfər günü mübarək. Şəhidlər bilsin, qazilər bilsin. Köçdə qanlar, getmədi hədər. Azərbaycan, zəfər günü mübarək. 44 gündə bu böyük zəfər. Qan da tarix yazdı, şanlı ordumuz. Zəfərlər tatlandı, milli ruhumuz. Özünə qayıtdı, cənnət yurdumuz. Azərbaycan, zəfər günü mübarək. Yollarında tikən olsa, yenə yolun ölüm sənə. Can vətənim, ana yurdun, qurban olsun canım sənə. Ali baş komandan bir rəhbər kimi, Qarabağ bizimdir, bizimdir dedi. Milli ordumuzun mərd ərəbləri, bu yolda qələbə lazımdır dedi. Ağdamın tərtəri məğrur qayanı, Bərdənin qalası qana boyanı. Dünən yatmış körpə bu gün oyanı. Nə gözəl yazıdır Qarabağ bizə, Ali baş komandan inandıq sizə. Güney Azərbaycan, gözlərin aydın, Əzildi zəhərli ilanın başı, analar, bacılar, ağı deməyin, indi qismətimiz sevinç gözyaşı. Ey Şuşa, bir daha gözlərin aydın, sənə sahib çıxdı mərd oğulların. Adını tarixə yazdığın əllə, dosta dost düşmənə sərt oğulların. Arzularımız, hayallarımız, yuklarımız bir şey çıktı.